Rubrikamızın adı her deputata iki sual. Sual bir belədir ki, Azərbaycanın Milli Məclisində bir deputat adı çəkə bilərsinizmi ki, hansı ki həqiqətən də xalqın səsini qazanıb? Azərbaycan Milli Məclisində bir yox, çox deputatların adını çəkmək mümkündür ki, onlar millətin səsini də qazanıblar, millətin səsini də ifadə edirlər. Və sualın qoyuluşu gərək elə olsun ki, o sualın qoyuluşu etiraz doğurmasın. Çünki o sualın qoyuluşunda bir təhrik edicilik var ki, yəni orada xalqın səsi olan adam yoxdur. Belə deyil axı. Bilirsiniz, məsələni elə qoymaq lazımdır, sualı elə qoymaq lazımdır ki, həm sualı verənə hörmət yaransın, həm də cavab verən məcbur olmasın ki, o sual verəni ittiham eləməyə.